Hazır.
demək istəyirəm ki, toyun gözəlliyi, yəni onu deyib gülməkdə, şənlənməkdədir. Ona görə bütün məclis iştirakçılarını bağışlamaq olar. Ədalət müəllim, bugün sizə xoş gördük. Yəni sizin iki köpüğünüz müsəlman olur. Bu xoş gündə sizə nə arzu edirəm? Arzu edirəm ki, o uşaqları Allah sizi bunların üstündən əsir eləməsin. Və bir layiqli valideyn kimi o uşaqları bizim millətə layiq övlad kimi yetişdirib cəmiyyətimizə bağışlayasınız. Onlar bu torpaq uğrunda, Azərbaycan uğrunda vuruşsunlar, mübarizə aparsınlar, bu milləti dünyada tanısınlar. Və siz də onlara baxıb fəxr edəsiniz. Bizimlə sözsüz ki, bizimlə birlikdə. Cizə bugün uşaqların çivrəsi ilqar olsa da, mən belə hesab edirəm ki, bunların əsl çivrəsi Oqtaydır. Və mən Oqtayın yaxın dostu kimi demək istəyirəm ki, Oqtay bugün mən səhvlərə görə burada deyirəm. Amma arz edir ki, onların böyük döyüldü. Oqtay ne de lazımdırsa o töyde iştirak edersin. Ve onun bütün meslektaşları onunla birlikte iştirak edersin. Daha çok büyük yaklı insanlar onun büyük töy merkezine toplansın. Ve arz edir ki, onların da büyük töyden sonra Allah Teala onlara yine oğul kısmet edersin ki, bu nesil artsın, bizim millet için kalmışsın. İndi isə hörmətli müsibitlərimizə xahiş edirəm ki, Nəhz Leymanı çıxsınlar və mən Oqtayın atasını, yəni Özüqtayını və anası Roza xanımı doya dəvət edirəm. Sağ olun.
Nə sizdən bu boyda? Bir də azadlı, aşqiyyəm, qədər əzəldən. Azəli poxlu keçirəm, keçəldən. Yaxşı sözlər danışırsınız, kameraya düşürəm. Ona zəmaat baxıcaq. Vay, ikiniz də dalaşmışsınız, bir dənə öpüşün çəksin. Bir dənə öpüşün çəkin də. Sənin ən boğazım. Bu toya davazını salıbsın kızım. Yaxşı öpüşün. Bir də təzənin öpüşün. Burda. Bir də, hadi öpüşün sən. Hadi sən öpüşün. Bir də burda. Bir də böyle. Yaxşı, yaxşı. Ne arzuluyorsunuz de? Ne arzuluyorsunuz de üç ağa? Xoşbəxtliyim ya. Sağ ol. Gün olsun böyük toyuna gələk. Gün olsun böyük toyuna gələk. Gəl, əli gəl. Qalaçı məndən gələk.